Kur'an-ı Kerim'in mübarek Şura suresinin 23. ayesi Məvəddət ayesi ilə daha məşhurdur bu aya. Allah Peyğəmbərin vasitəsilə bizlərə bu sözü söylüyüb və çatdırıb ki, Qul la əsəlikum aleyhi əcrən illəl məvəddətə fil qurba. Ya Peyğəmbər, ətrafında olan insanlara söylə ki, hər bir kəsə söylə ki, La əsəlikum aleyhi əcrən illəl məvəddətə fil qurba. Mən sizdən öz yaxınlarıma, öz doğmalarıma mehribanlıqdan başqa heç bir şey istəmirəm. Sizə demirəm, aparın onlara pul verin. Sizə demirəm, onların işlərini görün. Yalnız və yalnız sizdən istəyim budur ki, onlara mehriban və insani qaydalarda davranmağı sizdən istəyirəm. Bu ayədə ki, məvəddət kəlməsi qeyd olunur. Bu ayə nazil olandan sonra hədislərdə varmış, hətta əhl-i sünnə qaynaqlarında da keçərlidir ki, Ağa Rəsulullah 6 ay hər səhər gələrdi, dayanardı Mövla Əmirül Müminin Əli İbn Əbi Talib ilə xanım Zəhranın evinin qapısı ağzında Əssəlamu aleykum ya əhlə bəytin nübüvvə və mövzi'ar risalə salam verərdi ki, salam olsun sizə nübüvvət evinin əhli və risalətin o nazil olan ev əhli. Bu ayədən sonra Peyğəmbər niyə 6 ay gəlib hər kəsin gözü qabağında və eşidə biləcək səslə salam ərz eləyirdi? İstəyirdi deyə bu ayədəki qurbadan, qohumlardan məqsəd bu evin sakinləridir. Ali, Fatimə, Həsən və Hüseyn o ailədə olan Zeynəb-ül Qulsum. Peyğəmbər bu ayə ilə xanımın məqamını istirdi bizə. İnna Rasulallah sallallahu aleyh qala innallaha ca'ala əcri aleykum əl-məvəddətə fi əhl-i beyti və inni sailukum qadən ənhum. Bu ayə nazil olur və Peyğəmbər hər kəsə üzünü tutaraq bu kəlamı söyləyir. Buyurur, İnnallaha cəalə əcri aleykum. Axı görürsən, biri gəlir, bir iş görür, xidmət eləyir, onu yola salanda gərək onun əcrin verəsən də. Əcr, yəni əməlin mükafatı, əməlin qarşılığı, yəni adətən görürsən, bu dünyasını dəyişənə ev əhli və yaxud da bir-birinə Allah əcr versin ki söyləyirlər. Yəni sən ki zəhmət çəkib gəlibsən atamın, anamın, qardaşımın məclisinə, hüzurunə, dəfninə, Allah bu əməlin mükafatını sənə versin. Allah əcr versin, yəni əməlin mükafatını Allah sənə versin deyə. Peyğəmbər də buyurur, mən ki bu 23 ildə bu ümmətə sizə xidmət eləmişəm, Allah bu xidmətimin mükafatın, qarşılığın sizdən qohumlarıma mehriban davranmaq istəyib. Əgər istəyirsiniz, mənim elədiyimi mənə qaytarasınız, mənim etdiyim xidmətin əvəzin mənə verəsiniz, sizdən tək istəyim var. Buyurur, İnnallaha cəalə əcri aleykum. Allah mənim sizə etdiyim əməlin qarşılığını sizin boynunuzda əl-məvəddətə fi əhl-i beyti. Mənim əhl-i beytimə mehriban davranmağı, onlarla nəzakətli olmağı sizin boynunuza haqq olaraq qoyub. Və ardıca buyurur, və inni sailukum qadan ənhum. Və bunu da unutmayasınız ki, mən sabahları sizin hər birinizdən bu haqdan soruşacam. İnni sailukum. Mən özüm soruşacam sizdən ki, mənim əhl-i beytimlə məndən sonra necə davrandınız? Və Peyğəmbərin dəfni hələ belə olmamışdı bu ayənin nüzulundan, nazil olandan sonra ki, Peyğəmbər hər gün gəlib salam verərdi və əməlinin
karşılığı olarak Allah Əhl-i Beytinin məvəddəti onlardan soruşacaq. Bəziləri öz aralarında şura vurdular, xilafət uğrunda seçim etdilər. Başda Əbi Bəkir ibn-i Əbi Quhafə, Ömər ibn-i Xəttab, Osman ibn-i Əffan 9 nəfər təşkil olaraq, başlıca olaraq bunlar öz aralarında Peyğəmbər ki rihlət elədi, ümmətin başçısı, onun xəlifəsi kim olacaq deyə.